xanımlar, bunlar üzərliklərdir, üzərlik qablarıdır. Baxın görün, gör necə gözəldirlər. Yəni görüntülərinə görə, üzərliyin azlığına, çoxluğuna görə qiymətlər fərqlidir. Yəni qiymətlər dəyişir. Mən xanımlar görmüşsünüz, xonçalarıma uyğun bunu istəyirəm. 20 manatdır. Bu 15 manatdır. Yəni mənim xonçalarıma uyğun. Ancaq bunu istəyirəm. Hamısı gözəldir. Allah Taala bütün subaylara qismət etsin. Bütün nə bilim, hamıya qismət etsin. Salam aleykum xanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Necəsiniz? Kanalımın gözəl xanımları, dəyərli xanımları. Xanımlar, dünən güclü külək olduğu üçün telefon xəttimiz qırılıb. Deməli, ancaq internetimiz işləyir, başa düşmürəm. Telefonumuz işləmir, ev telefonu işləmir. Xəttə qırılıb da görürük. Yəni, yuxarıdan belə şunur qırılıb, sallanır. Ancaq internetimiz işləyir, ancaq çox zəif işləyir. Zəif olduğu üçün mən dünən geniş belə video çəkib sizlərlə paylaşa bilmədim. Ona görə qısa belə video paylaşmaq istədim hədiyyə paketlərimi. Allah Taala bütün subaylara qismət etsin. Allah Taala bütün evlərə xeyir iş qismət etsin. Bütün analar bu cür deməli xeyir iş təlaşında, tədarükündə olsunlar. Amin inşallah. Allah Taala bütün balalara qismət etsin. Mənim də digər iki balam onların içərisində. Yaxından da yenə göstərəcəm sizlərə xanımlar. Bunlar hədiyyə paketləridir. Çox xanımlar yazmışdı ki, rəylərinizi oxudun, bəs ünvanı deyin, nömrə deyin. İndi həmin xanımın səhifəsi ilə sizlərə tanış edəcəm. Xanımlar, bilirsiniz ki, bu cür yəni əl işi olan səhifələr, kanallar çoxdur. Mən YouTube-da da araşdırdım bu cür kanalları. Instagram səhifəsində də araşdırdım. Hər biri ilə əlaqə saxladım. Yəni inanın ki, yəni bu xanım, indi iş birliyi qurduğum xanım, yəni hamısından daha sərfəli, yəni münasib qiymətlərə danışdıq. Mən aldığım hər bir şeyi sizinlə bölüşürəm, qiymətini deyirəm. Ancaq nə konfetlərin qiymətini demirəm sizə xanımlar, nə bu hədiyyə paketlərinin. Çünki konfetlər xanımlar. Bu konfetlər mənə hədiyyə olundu xanım tərəfindən, 51 ədəddir. Bilirsiniz də bu, yəni nişanda oğlan qız tərəfə paylanılır. Hədiyyə olduğu üçün demirəm, bunlar da mənə xanım endirim etdi bu konfetlərdə də. Nəyə görə qiymətlərini demirəm? Yəni mənim xanımla iş birliyim var, ancaq sizi xanıma yönləndirəcəm. Yəni qiymətləri özünüz xanımla danışarsınız. Sizə onu deyim ki, düzdür, xanım mənim üçün çox endirimlər etdi. Ancaq xanımın, yəni etdiyi qiymətlər, digər səhifələrə də baxarsınız, xanım çox-çox yəni münasib qiymətdə görür bu işlərini, nəyə görə? Çox gözəl gənc bir xanımdır, evlərinə getdim xanımlar, ünvanlarına təhvil verdim və oradan götürdüm. Çünki insan hər bir insana da ümid edə bilmir, hər bir insana tanımadığı insandır, ona etibar edə bilmir, yəni aldıqlarını verə bilmir. Ona görə yəni mən bu qədər izləyicim var, izləyicilərimə mən zəmanət verirəm, yəni bu xanıma yönlənə bilərsiniz. Hər bir işinizi yəni bu xanımla görə bilərsiniz. Mən inşallah bundan sonra yəni nə xonçalar olsa, nə belə bu cür yəni işlər mənə lazım olsa, elə bu xanımla edəcəm. Nəyə görə xanım münasib edir? Çünki yenə deyim, xanım gənc xanımdır. Xanım YouTube kanalı hələ yoxdur. Instagram səhifəsi var. Instagram səhifəsini sizlərlə tanış edəcəm, WhatsApp nömrəsini verəcəm. Yəni xanım səhifəsi yenidir deyə belə deyir, xanım müştəri cəlb edir özünə. Bizlər də hər birimiz nə istəyirik? Mağazalara baxırıq, marketlərə baxırıq, endirimləri belə deyək, yaxşı mənada. Güdürük ki, endirimlər olanda gedək oradan dəyərləndirə bilək də o endirimləri. Özümüz üçün dəyərləndirə bilək, nələrisi ucuz ala bilək. Yəni, sizin üçün endirimli elə bir yəni, səhifə ilə sizi tanış edirəm. Düzdür, mən hələ bunları yəni, alana qədər, xanımdan təhvil alana qədər deyirdim, görürsən necə olacaq, necə olmayacaq. Yəni, sizə kameradan güllü çiçəkli görünə bilər. Yəni, kameradan onun səliqələri o qədər də bilinmir. Xanımlar,
Mən arka tərəfdən də çəkdim sizlərə. Hər bir işi mükəmməl, hər bir işi səliqə, səhmanlar çox gözəl. Yəni, mən çox bəyəndim. Bəyəndiyim üçün bu xanım etibar etdim işlərimi, konfetlərimi də, bu hədiyyə paketlərimi də. İnşallah bundan sonra yenə də deyirəm də, yəni xana yaxdım var, toyum var. Hər bir işim, digər oğlanlarım var. Bacım oğlu, qardaşım oğlu. Yəni, hamısı bəyəndi, onları dən WhatsApp-dan yolladım. Siz də bu xanımla əlaqə qura bilərsiniz. Belə xanımlar, qiymətləri ona görə demirəm ki, qoy xanım özü desin. Yəni, xanımın səhifəsinə baxanda görəcəksiniz ki, çox-çox münasibdir xanımın qiymətləri. Yəni, başqa səhifələrə də baxıb, özünüz müqayisə edə bilərsiniz. Bir də ki, ola bilsin ki, xanımlar, siz bu dizaynda sevmədiniz. İstədiyiniz dizaynda xanım yığa bilir. Məsəl üçün, mən müxtəlif səhifələrdə müxtəlif şəkillər götürdüm. Məsəl üçün, xanıma göndərdim ki, WhatsApp-da, mən bu cür istəyirəm. Xanım dedi, problem yoxdur. İstədiyiniz dizaynda, istədiyiniz şəkildə, formada, yəni sizə yığıb təhvil verə bilərəm. Yetər ki, istədiyinizi yəni mənə göndərin, fikrinizi çatdırın. Yəni siz bunlardan mənim yəni istədiklərimdən daha fərqli formalarda həmin xanıma yığdıra bilərsiniz. Bəzi xanımlar yazırdı ki, bunlar nədir? Xanımlar, deməli konfet karofkalarını, qutularını da bu cür yığdıra bilərsiniz. Amma məndə bunlar iç geyimləridir. İç geyimləri olduğu üçün mən daha çox belə münasib olur ki, belə yığdırım. Əvvəlcə fikirləşirdim, xonça götürüm, xonçanın içərisinə yığım. Onda da görünür. Yəni, bu cür çox yaxşı oldu. Bunlar iç geyimləridir. Demək, yaxından da göstərəcəm, hər biri 5 ədəddir xanımlar. 5 karofkadır hər biri qutudur. Sadəcə burada xanım 2 qutunu yanaşı qoyub ki, yəni bunlar onun üzərində yaxşı dayansın. Burada 2 qutudur. 3, 4, 5 dənədir. Burada da 5-dir. 1, 2, 3, 4, 5. Burada da 5 ədəddir. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5. Bu da 6 deyəcəksin, xanımdır. 1, 2, 3, 4, 5, 6. Yəni ki, istədiyiniz formada siz karofkaların sayını azalda da bilərsiniz, çoxalda da bilərsiniz. Amma əlbəttə ki, bu karofkaların sayına görə qiymətlər də dəyişir. Belə, əvvəlcə xanımlar, mən istədim ki, bir dənə bu cür yığdırım qırmızı, amma digərlərini tək deyə belə qutularda, karofkalarda xanım bağlasın, belə üst-üstə yığmasın. Mən onu xonçaya qoyum. Sonra da düşündüm ki, belə daha yaxşıdır. Belə yığdırdım. Deməli, xanımın səhifəsi xanımlar, Instagram səhifəsi balduz.az, balduz birləşikdir, balduz, amma zı 2 dənədir. Ekrana da gətirəcəm şəkili və açıqlama bölməsində də linkini qoyacam xanımın səhifəsinin, sonra rəy bölməsində də yazacam, linkini qoyacam, sabitləyəcəm, ancaq indi də deyirəm, balduz birləşik yazılır, balduz zı 2 ədəddir, 2 dənə yazılır, balduz.az səhifənin adıdır. İndi ekrana verəcəm, WhatsApp nömrəsi də orada var. Yəni, xanımla əlaqə saxlaya bilərsiniz, tam xanıma ehtimal edə bilərsiniz, digər səhifələrlə də müqayisə edib, yəni qiymətləri özünüz görəcəksiniz. Bəzi xanımlar yazmışdılar ki, bəs sürpriz olmadı, siz nə alırsınız, göstərirsiniz, bəs gəlin üçün sürpriz qalmır falan filan. Xanımlar, olsun da mən bunu çəkib göstərmədən öncə YouTube-da, mən bunları gəlinimə WhatsApp-dan yolluyuram, baxır, nə alıramsa. Yəni, onlar da nə edirsə mənə yolluyur, yəni sürpriz saxlamıram. Məsləhətləşirik, mən yəni, xanım, gəlinimə neçə cür, yəni bu cür hədiyə karofkaları, paketləri yolladım ki, bu cür yığdırmaq istəyirəm, bəyənirsən ya bəyənmirsən, sağ olsun, o da dedi ki, hamısı gözəldir, istədiyinizi yığdıra bilərsiniz. Yəni, biz onsuz da məsləhətləşirik, belə xanımlar. Bir də onu qeyd edim ki, mən keçən il hələ bu gəlinim söhbəti yox idi. Gəlinim üçün aldıqlarımı göstərəndə düzdür, mənə tərəf rəy yazanlar da çox idi. Ancaq daha çoxu deyirdi ki, məzəmmət edirdi ki, bəs gəlini nəzərə almırsınız, gəlinin zövqünü nəzərə almırsınız, gəlin özü getməlidir, görməlidir, bəyənməlidir. Əgər gəlin özü gedirsə, görürsə, bəyənirsə, artıq sürprizlə söhbət gedə bilməz. İndi də yazırlar ki, niyə sürpriz saxlamırsınız? Bəs göstərəndə də almışam, deyirlər gəlinin özü niyə bəyənmir, almır. Axı gəlin bəyənir, alırsa, axı bu, onsuz da sürpriz deyil bu. Sürpriz olmayan bir şeylər də paylaşıram. Bir də ki, xanımlar, bu mənim işimdir, bu mənim kanalımdır, mən kanal maqsada bilmərəm. Axı mənim başım qarışıb bu nişan tədarükünə, nişan təlaşına, axı mənim vaxtım yoxdur videolar çəkən paylaşam. Videolar çəkib paylaşmıram, sonra da gəlir mən bir ay kanalımı dayandıram, onda təzdən mən sıfırdan başlamalı olaram. Siz indi, ola bilsin, YouTube-un qayda qanunlarını bilmirsiniz. YouTube nizamlı şəkildə kanal
kanalı işletməyi bəyənir. Əgər mən yəni ara versəm, inanın ki, sıfırdan başlayaram yenə. Yəni baxış sayılarım düşər aşağı, YouTube cəzalandırır, insanlara, izləyicilərə bildiriş yollamır, insanların qarşısına sənin videonu çıxarmır. Onda demək olar ki, sıfırdan başlayırsam bir də kanalı işlətməyə. Ona görə də mən işimi saxlaya bilmərəm. Bu da mənim işimdir. Tutaq oğlum işinə getmir, gəlinim tutaq işinə getmir, hər kəs işinə gedir, gəlir, nişan xeyir işdə öz yerində. Bu da mənim işimdir, işim axsada bilmərəm. Bax belə, belə sürprizə də qalanda ki, onsuz da gəlinə yollayıram, gəlin görür, burada yəni, sürprizdən də söz gedə bilər. Ancaq ki, nişandan bir gün, bir də ki, xanımlar, mən əgər nişandan sonra bunları sizlə paylaşsam, inanın ki, sizə xoş təsir bağışlamayacaq. Çünki mən indi gedirəm, gəlirəm, deyirəm, bunu aldım, onu aldım, təlaşla gedirəm, gəlirəm, mən inanıram ki, bu sizə də xoş gəlir. Ancaq nişan olub bitəndən sonra mən bunları sizlə paylaşsam, inanın ki, sizə də xoş gəlməyəcək. Bir də ki, mən düşündüm, bunların hamısını çəkeyim, qalsın, nişandan sonra ardıcıl surətdə bunları paylaşaram. Ancaq mənim vaxtım yoxdur digər əvvəlki videolarımı çəkməyə. Düzdür, mən yeni evimdə biş-düş edirəm, yeni evimdə təmizliyə edirəm, amma mən kameraya almıram onları. Əgər kameraya çəksəm, mən vaxtım gedir o işlərimi çatdıra bilmərəm. Bu arada xanımlar, dünə az qalırdım ağlayam yağış yağanda, bütün pəncərələri silmişəm, təkəm köməyim yoxdur, hər bir işi özüm edirəm. Mən onları kameraya çəksəm, işlərimin dalıca gedə bilmərəm. Bu işlərini dalıca gedirəm deyə, o təmizlik işlərimi kameraya çəkə bilmirəm, mən kanalımı axsada bilmərəm. Deməli, 7 pəncərəm var mənim sildim xanımlar. Balkonumda da deməli, hər tərəf pəncərədir. 6 pəncərə ölçüsündədir balkonum. Yəni, ön tərəf, yan tərəflə. 13 pəncərədə elə bir silmişəm. Dünə yox sırağa gün. İnanın ki, dünə yağış yağanda az qalırdım ağlayam. Yəni, mən dip köşə təmizliyimi dedirəm evimdə, hər bir yerdə, mətbəxtə, otaqlarımda. Hər gün əlim evimin üstündədir. Ancaq başım nişan tədarükünə qarışıb ki, mən onlara vaxt tapıb, onları kameraya almıram ki, vaxtım getməsin. Yəni, əgər onları kameraya ala bilmirəmsə, mən bunları paylaşmalıyam. Bu mənim işimdir. O necə deyərlər, mən gələk işimi görüm, qazancımı əldə edim ki, gəlim istədiklərini ala bilim də. Yoxsa mən evdə oturum, göydən bunlar heç vaxt mənə düşməyəcək, xanımlar. Bu da belə. Yeni aldıqlarım var, onları da sizlərə indi göstərəcəm. Bunu xanım mənə hədiyə etmişdi 51 ədəd, bu heç. Bunun üçün deməli, xonça götürmüşdüm xanımlar, 4 künc. Ya kvadrat, ya belə 4 künclə, 4 künc götürmüşəm, sifariş vermişəm, yəni onun içərisində belə yığılacaq. Bu konfetlər üçün isə ağ belə, videoda da sizə göstərmişdim, ürək formasında xonçadır. Fikirləşirdim ağdır, bu da qırmızı, onun içərisində gözəl görünər. Amma sonra düşündüm ki, bu cür konfetlər ancaq 4 belə də kvadrat ya da 4 künc düzbucaqlı formasında olan səbətlərdə, xonçalarda gözəl görünər. Deməli, getdim başqa bir xonça buna da sifariş etdim bu konfetlər üçün. O da deməli düzbucaqlı şəklindədir. Ancaq bu dəfə də fikirləşdim ki, 31 ədəd konfet həmin deməli, səbətə az olar. Ona görə xanıma sifariş etdim ki, 10 ədəd də hazırlasın. Bunları da dünən götürdüm. Gedib hədiyə paketlərini götürəndə xanım verdi 10 ədəd, sifariş etmişdim. Deməli, bunlar oldu 41 ədəd. Bunlar xanımlar 51 ədəd, bunlar 41 ədəd. Dedim, eybi yox da qoy, yəni artıq olsa eybi yox, əksiyi olmasın ki, yəni səbətə yığıldığı zaman belə aralı-aralı olmasın da, yəni sıx olsun da, bax belə xanımlar. Deyirlər, nə bilim, 51 olsun, 41 olsun, 31 olsun. Mən o cür inanclara inanmıram, xanımlar. Nə bilim, xonçaların saat tək olsun. Mən o cür şeylərinə inanmıram, nə fikir vermirəm. Sadəcə olaraq elə xanıma dedim ki, 10 ədəd hazırlayın. Xanım da dedi ki, bəs bu qaşlardan, yəni həmin bu konfetlərin üzərində vurduğum qaşlardan 9 ədəddir. Ancaq 9-unu hazırlaya bilərəm. Məndə də elə bir xanım 31 idi, olur 40. Dedim, fərq etməz, hazırla. Yəni, mən ona fikir vermirəm ki, mütləq tək olmalıdır. Ancaq sonra dünən evə gələndən sonra baxıram ki, 10 ədəddir. Çünki xanım mənə telefonda demişdi ki, 9 ədəddir. Sonra xanım demək, evdən tapıb da olub, 10 ədəd olub. Mən 9 ədədin deməli, ödənişini etdim, evə gəldim ki, 10 ədəddir, sağ olsun, heç xanım onu orada mənə bildirməyib bir ədədi. Yenə də 41 oldu, ancaq mən yəni, xüsusi diqqət etmirəm ki, mütləq 41 olsun, 31 olsun, 51 olsun. Mənim yəni, fikrimə, düşüncəmə görə səbətim gözəl formada yığılana qədər, neçə dənə tutursa, yəni mən o istədiyim formada yığım, o formada neçə istəyir şirniyyat olsun, şəkər bura paxlava olsun, istəyir konfet olsun, mən istədiyim şəkildə sıx-sıx yığım.
51 ədəd yerləşirsə 51 ədəd yığım, nə bilim 45 yerləşirsə 45 yığım, 40 yerləşirsə 40 yığım. Yetər ki, yəni gözəl formada yığım. Mən bunun tərəfdarıyam, ancaq yenə də 41 alındı. 41 bu da 51. Sonra nə almışam xanımlar? Bu cür üzərlik qabı almışam. Bu da çox gözəldir, çox bəyənərək aldım. Xanımlar, bunu deməli mən hardan aldım? Bunu 8-ci kilometrdə, Xalqlar Dostluğunda da Laçın Ticari Mərkəzi oradan aldım. Xanımlar, 20-yə deyirdi, el oradan çəkiliş etmişəm sizin üçün. 20-yə deyirdi, 15-ə aldım. Bu böyüdü də xanımlar. İndi kameradan bilmirəm nə dərəcədə görünür. Bunun yarısı qədər, amma yumru formada olanlar 7 manat, 8 manat, 10 manata qədər var idi. Ancaq sadəcə parçası idi. Amma bunun üzərində ya görürsünüzsə, görürsünüz naxışları var, əlişləri var, sonra qaşlar var, sonra bütün bu ağız hissəsi qaşlarlandır, bu tutacaq yeri bütün qaşlarlandır. Yəni, qiymətlər buna görə dəyişir. Həm böyüklüyünə görə, həm bu cür, nə bilim, əlişlərinə görə, qaşlarına görə. Hətta orada bir xanım deyirdi ki, nə fərqi var, elə onlar da bunu oxşuyur. Satıcı xanım da dedi, əgər fərqi yoxsa, onda o 7 matlığı götürün, 10 matlığı götürün də. Axı, bu daha gözəl görünür qaşlarından falan filan işləmələrlə. Yəni, bunu da 15 manat aldım. Sonra xanımlar, indi belə modda gəlinim də bəyəndi. Çünki gəlinin paltarı da qırmızı olacaq. Əslində mən qırmızı şərf istəyirdim. Sonra amma gəlinə məsləhət gördüm ki, indi hamı belə edir. Yenə də məsləhət sənindir. Qırmızı paltarın üzərindən qırmızı şərf heç seçilməyəcək. Ancaq bu cür ağ, yəni butalarla kəlağa götürsə, yəni gəlinin belə deyək də çiynini atırlar, nə bilim, başını atırlar. Atanda da seçilsin də, paltardan seçilsin. Gəlin də dedi, problem yoxdur. Yəni, götürə bilərsiniz. Bunu götürdüm, xanımlar. Sonra belə bir lent götürdüm. Allah Taala hər kəsə qismət etsin. Hər kəsin evində xeyir iş olsun. Dedim, maşına bağlamaq üçün qırmızı lent götürdüm. Bunu da 2 manat aldım, deyəsən. Sonra belə xanımlar, konfet qabları götürmüşəm. Bunları da göstərəm sizə. Bu cür konfet qabları götürmüşəm. Əslində, xanımlar, 24 ədəddir. Əslində, yəni, bunlar qız evində də, yəni restoranda ya qız evində, bunlar paylanılır qonaqlar üçün, həm qız tərəf, həm oğlan tərəf üçün. Bunlar paylanılacaq, onsuz da paylanılacaq. Ancaq mən istədim ki, evimdə də gələn qonaqlara, yəni konfet paylayım. Ona görə bunlara xoşum gəldi, xanımlar. 1 manata deyirdi, 80 qəpiyə aldım, yendirmə etdim, aldım. Bu cür xanımlar, indi sizə göstərim. Yəni, görüntüsü də bu cür konfet. İstəyirsiniz, balaca olsun, 2 dənə qoyun. Yəni, böyük qoyanda ikisi yerləşmir. Bir böyük, bir balaca da qoya bilərik. Sadəcə nümunəsini sizə göstərirəm. Bu cür yığacam, belə. Stolun üzərinə qoyacam, evimə gələn qonaqlar, yəni, hərəsi bir dənə belə götürə bilər. Yəni, xoşum gəldi, ürəyim istədi, aldım. Amma yoxsa ki, elə orada paylanılacaq da. Belə. Gözəldir, xanımda, hər şey var, insan hər şey istəyir. Gedir, görür, ancaq ki, yəni imkan daxilində alırıq da. Belə, Allah Taala hər kəsə qismət etsin. İndi yenə evdən çıxacam xanımlar, da onu kameraya almayacam, çünki indi videonu yükləməyə qoyacam, inşallah ki, axşama yüklənər. Paylaşaram, sizlər də izləyərsiniz, çünki internet zəifdir. İndi mən yenə evdən çıxacam, gedəcəm şirniyyatlar üçün. Keçən videolarımda göstərmişdim də un, şəkər tozu, ləpələr onlar hazırdır. Amma indi gedəcəm südünü, nə bilim, simetanını bir gün öncədən alacam, yağını alıb gətirib əridəcəm, nə bilim, şəkər burusun, qaşlar falan. İş çox olur, xanımlar çatdıra bilmirəm. İnanın, hər gün evdən çıxıram. İndi gedib onları alacam. Da onları çəkməyəcəm də, çünki telefon evdə qalacaq. Allah Taala hər kəsə xeyir iş qismət etsin, hər kəsin başı bu cür işlərə qarışsın. Biraz da Allah Taala bizə ruzi yetirsin ki, istədiklərimizi edə bilək. Yenə deyirəm xanımlar, xanımın Instagram səhifəsi balduz2az səhifənin adıdır. İndi ekranda da göstərəcəm şəklini, WhatsApp nömrəsi də var. Açıqlama bölməsində də yerləşdirəcəm linkini səhifəsinin rəy bölməsində də sabitləyəcəm. Xanıma işlərinizi tam etibar edə bilərsiniz, tam əminliklə. Bunu sizə deyirəm, çünki əgər mən ona etibar etmişəmsə, əgər razıyamsa,
Bundan sonra da işlərimi həmin xanıma gördürəcəmsə, yəni sizlər də etibar edə bilərsiniz. Bundan da əlavə, yəni digər səhifələrlə müqayisə edərsiniz, görərsiniz ki, xanım nə qədər, yəni aşağı belə deyək də qiymətə, münasib qiymətə görür işlərini. Xanımlar, istərim ki, yaxından da göstərim. Baxdım ki, kameraya heç bir hissəsi düşməyib, yuxarı hissəsi düşməyib. Çünki tripodu aşağı indirmişdim. Bax, bu cür xanımlar. Bunun yəni yarısı boyda yumru olanlar sadəcə parça ilə, yəni 7, 8, 9, 10 manata da var. Yəni bunlar hamısı əl işidir də, yəni hər bir şey əl işinə görə, əməyə görə, dizayna görə, yəni qiymətlər ona görə dəyişir. Deməli, bu hissədə hər bir tərəfdə qaşlar var, ancaq tutacaq da bu hissədədir. Təbii ki, bunları da bunlar alırlar, bu işi görən insanlar, yəni belə, mən 15 manata aldım, 20 manata dedi, indirim etdim, 15 manata aldım və çox bəyəndim. Konfeti də yaxından göstərim sizlərə, xanımlar. Kəlağay da çox gözəldir, hər bir qıza qismət olsun, hər bir subay qız üçün geçsin. Bunda rəngini bəyəndim, yəni xonçalarım uyğundur, elə buna uyğundur, biraz tonlarında fərq var. Bax belə xanımlar, hər qiymətə var. Sadəcə, yəni mən bunu almaya da bilərdim. Yenə qeyd edirəm. Yəni onsuz da orada paylanılacaq da bunlar. Həm qız tərəfə, həm oğlan tərəfə. Yəni mən bunu almaya da bilərdim. Sadəcə xoşuma gəldi. İstədim ki, stolun üzərinə yığam, evimə gələn qonaqlar götürsünlər. Belə xanımlar, mən videomu sonlandırıram, sizlərlə sağollaşıram, yaxından da göstərirəm, görəsiniz. Yəni, istədiyiniz rəngdə, xanım, yəni rəngləri özü atdı mənə, kağızları, dedi, istədiyiniz rəngi seçin, yəni mən istədiyiniz rəngdə yığım. Mən bu rəngləri bəyəndim, qırmızı rəngi mən bəyəndirəm, bu, nə rəng deyirik buna, türklər pəmbə deyir, biz çəhrayı deyirik də deyəsən. Roz və rəng, bu rəngi mən çox bəyənirəm, bu rəngi də seçdim, yəni özüm seçdim, siz də istədiyiniz rəngləri, istədiyiniz gülləri seçə bilərsiniz, istədiyiniz dizaynda, formada, yəni xanıma şəkillər yollayın, deyin ki, biz bu formada istəyirik, xanım həmin formada sizlərə, yəni zövqünüzə uyğun, yəni yığıb təhvil verəcək. Belə xanımlar, mən sizlərlə sağollaşıram, videomu sonlandırıram, videomu yükləməyə qoyub evdən çıxıram. Sağ olun xanımlar, Allah amanında qalın, Allah əmanət olun, gözəl xanımlar.